Dövlətin kənd təsərrüfatının inkişafı ilə bağlı torpaq mülkiyyətçilərinə verdiyi əlavə subsidiya və güzəştlər taxıl istehsalının ilbəil artmasına səbəb olub. Elə xaçmazlı fermerlər də bu dəstəkdən faydalanaraq torpaq sahələrində əkin-biçin işlərini ilbəil artırırlar. Kənd təsərrüfatı əsasən də taxılçılıq və tərəvəzçilik Xaçmaz rayonunun iqtisadiyyatının əsasını təşkil edir. Payızlıq taxıl əkindi qısa vaxtda başa çatdıran fermerlər zəruri becərmə işlərinin aparılması üçün yaz gözləyirlər. Bu il rayonda 23 min hektardan çox sahəyə toxum səpilib. Səpin zamanı güney, qobustan, elit kimi yüksək reproduksiyalı toxumdan istifadə edilməsi, fermerlərə gübrələrin cüzdəşli şərtlərlə verilməsi, üstəlik də zəngin təcrübə onu deməyə əsas verir ki, bu ildə taxıl zəmilərində bol məhsul yetişəcək. Hər bir hektar buğda sahəsinə görə əvəzsiz olaraq dövlət vəsaiti hesabına 90 manat pul alırıq. Bu da bizim işimizi bundan sonra da qurmağa ruhlandırır və həmçinin qabaqki illərdə olduğu kimi 2018-2019-cu ilin məhsulu üçün də yenə dövlət tərəfindən Cənab Prezidentimizin fərmanına uyğun olaraq verilən mineral gübrələri 70% güzəşlə əldə edib torpağa vermişik. Fermerlərin texnika ilə bağlı da çətinlikləri yoxdur. Son illərdə aqrolizin xətti ilə xarici ölkələrdən alınıb gətirilən, eləcə də Gəncə avtomobil zavodunda istehsal edilən müxtəlif təyinatlı kənd təsərrüfat texnikalarından Xaçmaz rayonuna da verilib. Elə bu texnikalarla əkin sahələri vaxtında şumlanıb və mallanıb. Səpin zamanı da müasir texnikalardan istifadə edilib. Biçin kombaynları da indidən saz vəziyyətə gətirilir. Kənd təsərrüfatı sahəsində ən çox istifadə olunan texnikalardan biri də traktordur. Gəncədə istehsal olunan bu traktor 2 saatda 1 hektar ərazini şumlamaq gücünə malikdir. Leasing yolu ilə əldə olunan bu texnikalardan xaçmazlı fermerlər də yararlanırlar. Belə fermerlərdən biri də Xaçmazın Xaspoladova kənd sakini Çinci Hüseynovdur. Əkinçiliklə məşğul olan fermerin bu sahədə 20 ildən artıq təcrübəsi var. Dövlətin dəstəyindən istifadə etməklə məhsuldarlığı da ildən ilə artırır. Elə dövlətin yaratdığı imkanlardan istifadə etməklə texnika ilə bağlı problemini də artıq həll edib. Traktora ehtiyac olur, kombayna ehtiyac olur. İşimiz asan da olsun deyə mən özüm agrolizingdən traktor götürmüşəm. Ondan öz sahələrimi işləyirəm, şumlayıram, əkirəm. Alışında 40% dövlət tərəfindən ödənilir. Ona görə də işimiz xeyli ödənişdə yüksək olur, xeyli köməkli olur bizə. Keçən il Xaçmazda 48 fermer lizing yolu ilə ümumilikdə 79 kənd təsərrüfat texnikası götürüb. Ümumi dəyəri 1.765.536 manat olan bu texnikaların 23-ü traktor, 2-si taxıl yığan kombayndır. Qalanı isə digər təyinatlı texnikalardır. Son 13 ildə isə rayon üzrə 352 fermerə lizing yolu ilə 12.984.654 manat dəyərində 928 ədəd müxtəlif adda texnika verilib. Bununla da onların texnika problemi həll olunub. Digər fermerlər də əkin və biçin vaxtı agroservisin xidmətlərindən istifadə etməklə bu kampaniyanı vaxtında başa çatdıra bilirlər. Elnur Teymurov, Elçin Qurbanov, Mehriban Əsədova, Tural Məmmədov xəbərlər. Ağcabədi rayonunun Taxta Körpü ərazisində salınan qəsəbələrdə müvəqqəti məskunlaşan Laçınlı məcburi köçkünlər əsasən kənd təsərrüfatı ilə məşğul olurlar. Hazırda onların təsərrüfatlarında 35.323 baş iri buynuzlu, 186.505 baş xırda buynuzlu malqara saxlanılır. Son illərdə onların cinslərinin yaxşılaşdırılmasına xüsusi diqqət yetirilir. Nəticədə ət və süd istehsalı da artır. Mənim bir 200-ə qədər xırda buynuzlu heyvanım var. 20-yə qədər iri buynuzlu malqaram var. Məqsədim onları daha da artırmaq, sayını çoxaltmaqdır. Laçın rayonunun Qarakeç kəndindən olan məcburi köçkün Eyvaz Rüstəmov dövlətin aqrar siyasətindən faydalanan onlarla fermerdən biridir. Dədə-babadan heyvandarlıqla məşğul olduğundan bu sahənin hər incəliyini bilir. Malqaranın yemlənməsi, xəstəliklərə qarşı vaksinasiyasına diqqət yetirilir ki, nəticədə südü çox olur, sayda artır. 2011-ci ildə istifadəyə verilən 552 evlik qəsəbədə hər bir ailəyə fərdi yaşayış evi ilə yanaşı 12 sotluq həyət yanı sahəsi də ayrılıb ki, Laçınlı məcburi köçkünlərin əksəriyyəti həmin ərazidə malqara saxlayırlar. Son illərdə onlar heyvanların cinsinin yaxşılaşdırılmasına xüsusi diqqət yetirirlər. Bunun üçünsə xarici ölkədən gətirilən cins malqaranın lizing yolu ilə götürülməsindən başqa süni mayalanmadan da istifadə edilir. Bu tövləni də timişəm. Burada özümüz üçün təsərrüfat yaratmışıq.
malqara saxlayırıq. Cinsdir, suyunu mayalandırma elənib. Cins malqarı olan maraq isə onların daha çox süd və ət verməsindədir. Laçınlı təsərrüfatçılar suyunu mayalandırmada qara ala və simental cinslərinə üstünlük verirlər. Bu cinslər yerli şəraitə daha tez uyğunlaşır. Haradaysa 15 heyvan saxlayıram. İndi 5 ildə haradaysa suyunu mayalandırma elətdirirəm. Nəticə də yaxşı alınır. Adicə də o gördüyümüz qara düyə var. O özü də suyunu mayalandırmadan olan bir heyvandır. Sonra da özünlə suyunu mayalandırma elətdirmişik. Allah hökumətin canı sağ eləsin. Subsidiyamızı da vaxtında verirlər. Heç bir problem yoxdur, heç bir narahatçılıq yoxdur. Son bir neçə ildə heyvanlarının suyunu mayalandırmaq üçün müraciət edən fermerlərin, eləcə də fərdi təsərrüfat sahiblərinin sayı xeyli artıb. Mütəxəssislər səbəb kimi bu cins malqaranın yerlilərdən 2-3 dəfə çox ət və süd verməsi ilə yanaşı subsidiya ödənməsini də qeyd edirlər. Belə ki, suyunu mayalanma yolu ilə alınan hər baş buzova görə heyvan sahiblərinə 100 manat həcmində subsidiya verilir. Təkörpə ərazisində bu il 101 baş heyvanda sünüm alınma işi aparılmış, 52 başda sünüm alınma yolu buzova alınmışdı. Həmin vətəndaşların hər birinə, heyvanın birinə, hər buzovda olan buzova görə 100 manat pulu hesabı ilə vətəndaşın kartı hesabına köçürür. Hazırda Taxta Körpə ərazisində 35.323 baş iri buynuzlu, 186.505 baş xırda buynuzlu malqara saxlanılır. Vaxtında qış üçün kifayət qədər yem ehtiyatı yaradılıb. Hazırda baytarlar malqaranın vaksinasiyası ilə məşğuldular. Son illərdə baromatçılıq və ipəkçiliyin inkişaf etdirilməsi istiqamətində mühüm addımlar atılıb, geniş miqyaslı işlər görülüb. Qaxdamazlıq ipəkçilik stansiyasının müasir standartlar səviyyəsində yenidən qurulması da bu qəbildəndir. Hazırda müəssisədə kadr hazırlığına başlanılıb. Burada könüllərdən ibarət qruplara mütəxəssislər tərəfindən baromatçılığın sirləri öyrədilir. Aqrar Universitetin Agrokimya Torpaqşünaslıq Fakültəsini bitirmişəm. Hazırki dövrdə kənd təsərrüfatımıza dövlətimizin diqqəti, mənim də diqqətimi cəlb elədi. Buna görə də Qax Damazlıq İpəkçilik Stansiyasına müraciət etdim. Burada könüllülər üçün təşkil olunmuş təlimlərdə iştirak edirəm. Qax Damazlıq İpəkçilik Stansiyasının bərpası, əlavə istehsal sahələrinin yaradılması ipəkçiliyin inkişafında mühüm rol oynayacaq. Stansiya tam olaraq fəaliyyətə başladıqda respublikanın baramaçılıqla məşğul olan bütün rayonları hibrid toxumla tam təmin ediləcək. Xaricdən hibrid toxum alınmasına isə artıq ehtiyac qalmayacaq. Burada elit, super elit hibrid toxum hazırlanması nəzərdə tutulub. İşin həcmi böyüdükcə işçilərin sayının da artırılması planlaşdırılır. Gələcəkdə stansiyada 60 nəfər daimi işlə təmin olunacaq. 150 nəfər isə mövsüm işlərə cəlb ediləcək. Bu sahəyə gənclərin maraq göstərməsi isə ipəkçilik ənənələrinin respublikamızda daima davam edəcəyini göstərir. Yeni gələn avadanlıqlarla tanış olduq və hal-hazırda burada İpək qurdunun kəpənklərində gedən xəstəlikləri aşkarlamaya çalışırıq. Stansiyada hibrid toxum hazırlanması binası, inkubasiya və laboratoriya mərkəzi tam müasir avadanlıqlarla təchiz olunub. Standartlara cavab verən stansiyada hər bir otağın öz məqsədi və yeni texnoloji üsulları var. Qaxdamazlıq ipəkçilik stansiyasında çalışan 3 nəfərdən ibarət mütəxəssis qrup dövlət tərəfindən ipəkçiliyin müasir üsullarını öyrənmək məqsədi ilə Çin Xalq Respublikasına göndərilib. Mütəxəssislər orada 15 gün müddətində ipək qurdu toxumunun yetişdirilməsi və onların xəstəliklərinin müəyyən edilməsi haqqında elmi və praktiki təcrübələr əldə ediblər. Onlar əldə etdikləri təcrübələri həm nəzəri, həm də praktiki olaraq gənclərə aşılamağa çalışırlar. Biz bütün bu alimlərin, bizim mütəxəssislərin bilik və buracağın bunlara örgəli ifəkçiliyin gedişində olan yemləmə qaydası, yerin hazırlanması, baramanın şaxlanması və baramanın dənlənməsi haqqında keyfiyyətli toxum istehsal edək. Ötən il Respublikada 509 ton yaş barama istehsal olunub. Gələcəkdə bu rəqəmin 2000 tona çatdırılması nəzərdə tutulub. Bunun üçün isə müəssisədə 1 ton 200 kilogram ipək qurdu toxumu hazırlanacaq. Nigar Davudova, Vüqar Mirzəyev, Mehriban Əsədova, Səmaya Quliyeva, Xəbərlər. Son illər təhsil sahəsi